Salam, mənə çox əziz olan tamaşaçılarım. Ötən verilişdə söz vermişdim. Bugün biz məhz Qoçəli rəqsindən danışacağıq. Bəs Qoçəli rəqsi harada və necə yaranıb, onu az sonra biləcək. Amma sizə deyim ki, Qoçəli rəqsi elə bir rəqsdir. Onun bu musiqisini eşidən kimi, belə deyim də, sümüyümüzə düşən musiqini eşidən kimi istər-istəməz qol qanadlarımızı açırıq və rəqs edirik. Amma bu rəqs əsasən Abşeron kəndlərinin toylarında olur. Beləliklə, başlayaq. Sizinlə mən, Tahir Eynullay. Azərbaycanda oyun havaları arasında insan adları ilə bağlı rəqslər çoxluq təşkil edir. Nabat xala, xalabacı, şəlalə, mirzəyi, hacıcan, xanımı, züleyxa, təhməzi, ayşadı və s. Belə rəqslərin çox olmasının bir neçə səbəbi var. Məsələn, elə rəqslər var ki, yarandıqdan sonra bir müddət adsız qalıb. Bu oyun havaları tez-tez el şənliklərində, bayramlarda səslənib. Musiqi dilinin sadə və gözəl olmasına görə yaddaşlara köçüb. Ancaq xalq arasında sevilməsinə baxmayaraq, dəqiq adı olmayıb. Bir müddətdən sonra xalq bu rəqsi onu yaradan ifaçının öz adı ilə adlandırıb. Belə rəqslərdən biri də Qoçəli rəqsidir. Artıq qonaqlarımız gəlib. Mirzə müəllimdən Hacı müəllimdir. Deyəsən, Qoçəli rəqsindən söhbət aparırlar. Gəlin, mən mani olmayayım, siz isə baxın. Bakı kəndləri elə bir ki, Qoçəlisiniz, o toyxana, o məclis elə bir ki, belə bir sönüldü olur. O kişilər oynayıb bunu, ay hazırda, kişilər. Mən daha indi, sən məndən biraz böyüksən də, mən görmüşəm necə obrazını oynayırdılar, necə deyərlər. Belə səhnələşdirirdilər. Gah güllə atırdılar oynaya-oynaya, gah görürsən ki, dizini vururdu yerə. Bunu tarixini məndən daha çox sən deyərsən. Çünki mən eşitmişəm, amma sən bunu... Bax, adı gör nə deyir də, Qoçəli. Qoçəli. Bu, Qoçıya, Əli adında bir Qoçıya bağlıdır bu. Deməli, bir Əli adında Qoçı olur, çox qeyizli bir adam olur bu. Və doğrudan da bunun salamını biri gecə alsaydı, vaxtında verməsəydi salamına, Əli tapancasındaydı, vururdu güllə başına. Yəni bu inqilabdan qabaq olur. Hə, bu inqilabdan qabaq ki, deyir. Qoçuların məclisi olur, bir balabancı olur, Usta Kərim. Yaşlı bir kişi olur. Onda o vaxt klarnet olmuyor. Yox, o vaxt klarnet zurna var idi. Oradan toylarımızda zurna olurduk, balaban idi. Yəni klarnet sonra gəldi, 20-ci illərdən sonra gəldi klarnet. Və İçəri girir Qoçu, bu da məclis aparır, Qoçuların məclisidir. Qoçu Əli içəri girəndə hamısı durur ayağa. Qorxudan. Qorxudan dururlar ayağa. Bunun da balabanında nəsə bir əngəl olur. Çünki ondan qabaq havanı çalanda görür, incidir bunu bu pərdə nəsə. O pərdə ilə başı qarışır, görmür bu Qoçunu içəri girməyini. İçəri girməyini. Kimsi qalxır ayağa, baxır belə bir qeyz ilə baxır hər tərəfə. Görür ki, balabansı durmadı ayağa. Aaa, keyfi bozulmuş. Əlini qoydu tapancanın üstünə, gəldi düz balabansının üstünə. Dedi, hamı durdu məlisən ayağa, niyə məlisən durmadın ayağa? Bu pərt olur. Heç bunu görməyib bu. Başı ki qarşı. Deyir ki, Əli qədəş, balabanında əngəli var idi, başın qarışdı ona, heç bilmədim sən. Nə vaxt gəldi? Nəcə girdin içəri, görmədim, baxışda məni. Tapancası əlində belə ki, baxır buna. Hamısı deyir ki, vuracaq bu əlində. Çünki xasiyyətini bilmirəm. Kərimi vuracaq bu. Balabancalan. Baxır buna zənnən, əlində tapancanı söyləyir. Onda bir dənə hava çalmayacaq, o hava çalınmamış olsun. Heç yerdə çalınmamış olsun. O necə oynamaq olalım? Məndən soruşanda ki, Qoçəli necə yaradır? Mən həmişə elə başlayıram ki, Qoçəli qorxudan yaradır. Bu da qorxudan götürüb balabanı
Rüttürüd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 
bəli. Özü fantaziya qorxudan bu fantaziya edir bunu. Biraz quraşdırıb ölüb, doğrudan da belə yaxşı da alınıb. Qonaqların da xoşuna gəlib, əlin də xoşuna gəlib bu. Deyib, yaxşı, bunun adını nə qoyursan? Deyib, bunun adını qoyuram Qoça Əli. Ondan bu yana Qoça Əli rəqsi dəbə düşür, əlaqsız apşır onda. Cavid müəllim, Qoça Əli rəqsi professional səhnədə 60-cı illərdə bizim xoreoqraf Əli Əşari qurmuşdu. Və ondan sonra bir ara keçmiş 90-cı illərdə Kamil Dadaşov nə üçünsə qızlara o rəqsi qurub kütləvi rəqs kimi təqdim etmişdi və xoreoqraf Mais Nuriyev onu məzəli bir kompozisiya kimi təqdim edib və Vahid Səlimov uşaqlar üçün Qoçəli rəqsini qurmuşdu, yenə də məzəli kompozisiya kimi. Yəni, sizin də məlumatlarınız var bu haqda, çox maraqlıdır mənə. Tarif əlim, ilk öncə ondan başlayayım ki, adından da bəlli olduğu kimi Qoç Əli, yəni Qoç Əli. Bu, bəli, sırf kişilərə məxsus olan bir ifadır, rəqsdir. Təəssüf olsun ki, bu dəqiqə bizim el şənliyindən toylarda bunu qadınlarda ifa edir. Və xoşa gəlməz halda ifa edirlər. Bu, bəyənəsi deyil. Tam razıyam sizinlə, bəli. Rəqsin quruluşuna gəldikdə isə, bu rəqsin quruluşunu düz-düzü Kamil müəllim Dadaşov əməkdar artistimiz, Allah rəhmət eləsin, o da vermişdi. Amma qızlara vermişdi. O, qəbul olması bir şeydir. Mais Nuriyev də qeyd elədiyimiz kimi biraz onu məzəli şəkildə vermişdi. Bəli. Amma bu rəqs öz-özlüyündə bir bağlaca belə özündən samballı rəqsdir. Hörmətli adamlara məxsus olan bir rəqsdir. Və bunu hər adam ifa eləyə bilməzdi nəyə görə. Çünki adından da bəlli olduğu kimi həmin o xarakterlər, o incəliklər o insanın özündə olmalı idi. Bəli. Ki onu ifadə eləyə bilsin, desin bunu. Və bu nöqtəyi nəzərdən götürsək, məsəl üçün çox ifaçılar olub. Əsasən də bu ifa el şənliklərində, toylarda ifa olunur. Bəli, bəli. Və hamısı da biri-birindən fərqli olub. Əsasən də Abşeron kəndlərinin toylarında belə yaxşı-yaxşı samballı rəqs edirlər. Bəli, özdə ki, düz qeylədən elə düz, bu el toylarında buna mağar toyları deyirlər. Bəli, bəli. Mağar toy, necə olur mağar toyu? Yeməkxana ayrıca, musiqiçilərin ifa elədiyi mağar ayrıca, yəni ki, mənəviyyatla, maddiyyat biri-birinə qarışmırdı. Bəli. Onlar ikisi biri-birinə qarışanda o musiqi ifasını heç kim qulaq asmır, xanəndənin ifasını heç kim qulaq asmır. Bəli, bəli. Yəni o dəyərlər itir. Bizim üçün böyük bir şərəf olar ki, məhz bu verilişdə sizdən Qoçəli rəqsi haqqından məlumat alaq. Qoçəli rəqsi əslində, folklor rəqsi deməkdir. Hələ biz uşaq ikən bizə Qoçəlini bizim rəhmətli müəllimimiz Böyəğa müəllim öyrədərdi. Bəli. Əlbaba müəllim də deyərdi ki, sən düz öyrəmişsin, deyən mən göstərirəm Qoçəli, Qoçu kimdir, yoxsa Əli kimdir? Hər kəsin ifasında cürbəcür olur. Heç birinki biri-birinə oxşamaz. Bəli. Nəyə görə? Məsəl üçün, Qoç Əli deyən kimi, qoçuları nəyləri olurdu? Həmişə tapancaları olurdu. Adam var buna, məsəl üçün, tapanca kimi əlin belə saxlayırdı, belə ifa edirdi. Bəli, hər dəfə də belə edir, güya ki, nəsə atır bu. Və özünün bu hörmətliliyini göstərirdi. Adam var, məsəl üçün, onu bir alayanı onu ifa edirdi, nə əlində tapanca istifadə edirdi. Məsəl üçün, Bakı kəndlərində bunu ifa eləyəndə hamı sakit oturardı. Heç kim ona müdaxilə eləməzdi. Bir adam bunu ifa eləyərdi. Məsəl üçün, qoçu idi. O vaxtın qoçu idi. İndi isə, məsəl üçün, elə insanlar var ki, kənddə, qəsəbədə hörmətli adamdır. Sözü keçən adamdır.
Və onun üçün bu ifa olurdu. Hamı da bilir ki, bu rəqs ifa eləyir. Ona görə bu nöqtəyi nəzərdən bu bizdə qalıb el toylarında. Təbii ki, bunu biraz quruluş veriblər, amma o quruluşlar deyil. Yəni ki, o hələ öz həyatını səhnədə tapmayıb o rəqs. Baxın, dediniz ki, bu toylarda qalıb. Nəyə görə indi bu rəqs səhnədə yoxdur? Yəni, bu sırf toy, nişan, yəni folklor rəqsdə hansı qalmalıdır? Yəni, bu, biz deyirik məişət rəqsdə. Məişət kimi rəqs kimi qalmalıdır. Ya bu rəqs səhnəyə gəlməlidir sizcə? Maraqlıdır. Mənim fikrimcə, təbii ki, bu səhnəyə gəlməlidir. Niyə görə? Bizim istərimiz istənilən incəsənət sahəsinin bir nümunəsi, bəli. Xalqdan çıxan bir elementdir. İstər musiqi olsun, istər rəqs olsun, istər qarşımızda olan bu xalça toxunuşu olsun, naxışlar olsun, hər birinin mənası var. Bəli. Təbii ki, bu səhnəyə gəlməli, amma bunu o dərəcədə, o səviyyədə tamaşaçıya çatdırmaq lazımdır ki, o tamaşaçı başa düşsün ki, bu rəqs nəyi çatdırmaq istəyir insanlara? Sujet olmalıdır, bəli, quruluşda. Konkret sujet olmalıdır orada. Bəli. Ki, qısa bir tamaşa şəklində olmalıdır. Bir 5 dəqiqəli mi deyim, 4 dəqiqəli mi deyim, bir tamaşa şəklində olmalıdır bu rəqs. Onda insanlar onu qavraya bilərlər, anlaya bilərlər ki, bu rəqsinə bu nədmək istəyir. Yadına gəlir ki, cavan vaxtlarımda, mən toyda gedəndə də atama gedərdim, uşaq vaxtı, qaçıb evdə gedərdim. Ki, biz toydu da, şəndiydi. Mən o da yaşlı kişilər görərdim. Yaşlı kişilər qoçəni oynayır. Bunlar hələ uzaqdan görəndə sərpayı, o vaxt sərpayı vardı, indi ki, dirijor yoxdur, ansamblda dirijor olur ha. Onun sərpayı. Sözü qanun idi. Qanundur ya, bir kəlmə, sakit, çubuq əldə. Amma söhbət ondan gedir ki, musiqiçilər bu yaşlı kişilərin oyun tərzini bilirdilər, həm də ki, bunların havası nədir, onu bilirdilər. Ona görə hələ ayağa duran kimi, sərpayı deyəndir kimi ki, filan kez, ayağa duran kimi qoçəli başlayır. O qoçəli özü papaq başlarında, o dövründə paltalar başı-başı ola baxır. Əşək paltalar ilə, gündür, uzu. Əvvəlcən birinci, əl gedən kimi klarnet başlayırdı. İndiki toylardır ya. İndiki toylardır. Klarnet 20-ci illərdən sonra gəldi. Onda musiqiçilər başlayırdı. Meydan qızışırdı. Bu kişi oynayanda, bu yaşlı kişi, eləcə necə ki oynayır, əlləri belə eləyirdi, hərdən də belə eləyirdi. Bilmirdin göyə atır, ya bilmirsən yerə atır. Ona görə camaq axır da yağmur. Hələ bir ki, tamaşaçılardır, indi teatr tamaşaçılar olmur. Bunlar da hələ bir ki, aktyon. Onda da bu rəqsin özündə də bir məhəbbət var da. Bu içindən gəlir də. Bu içindən gəlməsə oynamaq mümkündür. Musiqiçilərin təcrübəlisi, daha da təcrübəlisi, axı o bütün Bakı kəndlərini gəzir. Ümumiyyətlə bu kişi... Bambirzə tutaq ki, oynayır, biz ona kəndində bu cür oynayır, o onu bilməlidir. Məsəl üçün, adil kişi bir başqa cür, filan kənddən. O vaxt həcdə... Onları bilirdi, biri ağır oynayırdı, biri bir əsb görürsən nisbətən, amma onu gerə elə ağır oynayırdı. Elə mən deyən deyim də, biri yeri sıxırdı. Bu vaxt deyirlər, yaşlı kilər ki, bu frankez yerə atır, bir də göyə atır. Həcrədaş vardı bizdə, həcrədaş. O oynayan da onun duruşu bir başqa cürdür. Amma fəttah oynayan da çiğinlərin oynayırdı belə. Hərdən belə bir ki, doğudan bu. Elə bir ki, Həzim əlim, bu qoçunun obrazına daxil olundu. Görüblər axı. Bundan başqa. Bu, Çindən gətdi, gəl cəzbə eşq olsa gətirirəm, necə gəlməz? Gəl cəzbə eşq olmasa gəlsə, necə gəlməz? O ki, durub deyirlər ki, boçadı oydu ya. O da könülsü oynasa ye, o heç nə. Bir də var ki, yerindən elə atlanır ki, elə bir ki, qoçular atışırlar bir-birinə. Bilirəm, bir balaca xatirəniz var boçəli rəqsi ilə, danışın da onu. Çünki mən bilirəm, mən istəyirəm ki, tamaşaçı da bilsin bu. Bu xatirəni böyük məmnuniyyətlə paylaşaram, amma ki, bir-iki incə məqamlara Bəli. Mən toxunmaq istəyirəm. Buyurun. Deməli, Bakı toylarında toyu idarə edən insan olurdu. Bunun adı sərpayıdır. Bəli. Bu sərpayı, hər bir məhəllənin öz sərpayısı olurdu. Kəndin, qəsəbənin, bu insan, bu kənddə yaşayan, bütün yaşayan adamların xasiyyətinə bələd idi, onların zövqünə bələd idi. O bilirdi ki, hansı insan hansı muğamatı dinləyir, hansı nəfər hansı rəqsi ifa eləyir. Və
bu toyu idarə eləmək bu sərpayının öhdəsinə düşürdü. Və bunun vəzifəsi nədən ibarət idi? Təbii ki, hər birimiz toylarda olmuşuq, toylarda iştirak eləmişik. Toyda olanda kimsə nəsə bir rəqs eləmək istəyir. Və rəqs eləməmişdən qabaq gəlirsən, musiqisindən xahiş edirsən. Bəli. Belə deyə sifariş verirsən də bunu. Və bu sifarişi ardıcıllıqla qoruyan sərpayının öhdəsinə düşür bu. Sərpay bunu eləməlidir. Və o sərpayı nəzarət edir ki, heç kim heç kimdən qabağı düşməsin. Yəni bir hörmət əlaməti olaraq. Növbə. Növbə, bəli. Və o bilirdi ki, məsəl üçün, bu kənddə Məhəmməd adında bir kişi var və yaxud bu bu musiqiyə qulaq asır. Və mən bunu niyə görürəm? Mənim deməli anamın atası Maşdağa kəndində doğulub və gənc yaşlarında sonra Bakıya gəlir və Bakıda artıq işini qurub. Bunun adı Mirbağır idi. Amma mən son vaxtlara qədər onu qədeş kimi tanıyırdım. Çünki Bakı kəndlərində hörmətli insanlara qədeş deyirlər. Yəni hörmət əlaməti olaraq, sözü keçən adam axsaqqaldı deyə ona qədeş deyirdilər. Və bu qədeşin də ki, mənim babamın ən çox xoşladığı rəqs Qoçəli idi. Və o çox özünə məxsus bu rəqsi ifa edirdi. Yəni, başqalarına fərqli olaraq bunu ifa edirdi. O rəqs eləyirdi, yəni o musiqi sədası altında girirdi toyxanaya. Və rəqs əsnasında cibindən cib dəsmalını çıxardırdı, görsədirdi hamıya, onu yerə qoyurdu və onu əylərək götürürdü. Yəni, bu belə deyəndə asan bir şey deyil. Əlbəttə. Bunu cavan adam edə bilər. 20 yaşında, 25 yaşında, 30 yaşında, amma 50 yaşında, 55 yaşında, 60 yaşında bu elementi eləmək çox çətindir. Çünki təbii fizioloji olaraq, o ona imkan vermir onu eləməyə. Amma bu, mən görməmişəm, anamın xatirələridir, bunu mənə danışır və bu mənim yadımda qalır. Və mən də öz tərəfimdən İncəsənət Gimnaziyasında öz tələbələrimizə, Təbəssüm Ansamblində olan öz tələbələrimizə bu rəqsin elementlərini şəxsən mən özüm uşaqlara göstərirəm. Hətta o dəsmalı yerdən necə götürmək lazımdır, mənim rəqsimdə də bu var. Düzdür, o rəqsindən başqa elementi, başqa rəqsdə istifadə eləmişəm. Amma istifadə eləmişəm onu mən ki, uşaqlar bilsinlər ki, bu element bizim Azərbaycan xalqına məxsus olan bir element. Qoçəli rəqsi, harada şadlıq var, orada da Qoçəli var. Aha. O, onun adı ki, Qoçu oldu, hər yerə Qoçu, Qoçu, Qoçu deyə, o adını qoymuşlar Qoçəli. Ha, qoymun Qoçəli gəldi, qoymun Qoçəli gəldi. İndi bu sözləri biz yaddan çıxarmamışıq. Bəli. Yəni, hər zaman da bunu biz yadımızda saxlayırıq. Hər bir rəqsin dili əsl ağıllı insanların yadında qalmalıdır. Siz dediniz Böyağa müəllim Məmmədov da. Böyağa müəllim haradasa o rəqsə quruluş vermişdimi, ya sadəcə olaraq hərəkətləri göstərirdi? Yox, Böyağa müəllim harada gedirdi işləməyə, orada da o rəqsləri uşaqlara öyrədirdi. Aha, öyrədirdi o. Öyrədirdi. Qorxmaz müəllim, ümumiyyətlə bu Qoçəli rəqsi, sol rəqs ifa etmək olar ya kütlə, yəni kişilərdən ibarət? Yox, əsas bunu kişilərdən ibarətdir rəqsi. Ancaq Qoçu, həmək ki, Qoçu olduğuna görə, həmək ki, istəyirdi tək oynasın. Bu rəqsə xarakterik olan biz verilişimizdə hərəkətləri göstərmişdik belə, yəni elə bil əlində tapanca, elə bil. Amma səhnə baxımdan bu biraz hərəkət mənə elə gəlir düzgün olmaz bu hərəkət. Bu, yəqin oyun tamaşalarında hansısa bir məzəli bir tamaşa, rəqs kompozisiya qurularsa, sizcə bu hərəkətlər, biz bu hərəkətləri istifadə edə bilər? Bu hərəkətin əsli mənası tapanca deməkdir. Tapanca, bəli. Hər kəs alın beləcə elə dedi, qaçın Qoçəli gəldi, tapancası var əlində. Aha. Bu sözünə də hamı da qorxardı, qaçardı, Qoçəli orada öz qoçuluğunu göstərərdi. Yəni bunu tamaşa kimi qursa, hansısa bir xoreoqraf, bu hərəkət mütləq qalmalıdır. Yəni, bu rəqsin xarakterik olaraq bu hərəkət qalmalıdır. Qorxmaz Qurbanovun cavan nəslə məsləhəti. Mənim cavan nəslə məsləhətim odur ki, harada rəqs görürlər, əllərini qaldırmağa utanmasınlar. Ona görə, əziz tamaşaçılar, Qorxmaz müəllimin dediyini eşidin və rəqs edin. Hamı görsün ki, rəqsimiz nə qədər gözəl
ve ne kadar rengarenkdir. Azerbaycan'da ancak Bakı kentlerinde, Abşeron'da bu Bəli. Toyları koçerisiz görmek mümkün Bak, değil. 6-7 saat toy gelir de kentlerde, 8 saat. Sen maşallah daha toylar görmüşsün. Sen... 40 tane koçerli nerede var? 35-40 tane. Bakmayarak o kadar havalar çıkıp oynuyorlar. Ama hele bu cavan şahıda, laf böyle cavan ev şahı, 12 yaşında oyuncu gelir ki, Hacem bir tane koçerli çalmayacak. Gör it mi bak o... Bir sürü ne şöyle Hacem'in? Onlar mektepli. Bak, ümmet, Hüseyin Hacı Bey yok. Düzdür. Allah rahmet bu toylardan, bak Leyli Mecnun'da var, sonra Aşı Marlan'da var. Bu hareketler toylardan gel. Toylar bir mektebdir. Bu yaşlı kişiler müəllimdirler. Bu nesil gelindi ya. Mesela muhasif paltarda belki de paltarda koçerli oldu. Lezzetlenirdi çünkü belə yoxdur da, həvəs içindən yoxdur. Ama bu kişiler yok. Profesyonel. Yok, kalıslıkla da o yaraşmaz o koçerli oynama. Yok, indi kalıslıkla. Yok. Oynan. O havanın öz forması var. Koçerli rəqsinin havasını çalmaq olar kalıslıkla. Ama oynayan da gerek hiç olmasa da o geçmiş paltalar yok ama hareket ki var, bedende ki hareket var. Ama yaxşı bir yandan hatırladım. Koçerli hakkındaki böyle bir söz danıştın, rəvayet danıştın evet. Veya da həqiqət olubunu danıştın. Yani ki bütün rəqslər hakkında da böyle bir söz var da. Rəqsin özünün mənası var ki. Tarixi var onun. Koçerli hakkındaki böyle mühüm bir rəqsin hakkındaki böyle bir söz var. Olub, olmayıb və yaxud da ki, uyğunlaşıb. Bu qoçərli haqqında ki, belə bir söz danışdınız. Yəni, bütün o tərkim haqqında da, sonra ki, heyvəgülü haqqında da, mən oynadım, rəqs heyvəgülüdür. İki dən toylarda mən müşahidə edirəm heyvəgülü. Hələ bayağı şeydə, şikayətli ifadə əlavə edirəm. Bəli, indi səndən bir xahişim var. Buyur. Bax, indi musiqiçi dostlarımla gəlmişəm. Aha, tam şərimizi. Mənim qardaşım, baba Qarmonçalan, Vahid Yağubov, Cəfər Həsanov. Gəliblər, mən də bax burada. Bir dənə qoçarlı çərim görüm, öhdəsindən necə gəlir. İndi, Hacı müəllim, bir məsələ var. O bu zonalı həcdadaşla Fətta kişinin oyunundan sonra mən necə oynayayım? Yox, daha indi... Onlar məktəblər, qoydular, getdilər. İndi... İndi sən de o məktəbin şahidi olmuşsan da, görmüşsən, nəsə götürmüşsən da. Oynaram. Bugünə bu qədər. Rəqs edin. Rəqs hərəkətdir. Hərəkət isə həyatdır. Rəqs edin. Rəqs gözəl əhval-ruhiyyədir. Sağ olun.